kəsə bir daha salam. Mən test toplusunda olan testlərin izahının davamını edirəm. 80-ci testdə qalmışdıq, səhifə 6, 80-ci test. Hansı maddələrin müsbət 18 dərəcədən müsbət 68 dərəcədək temperatur intervalında aqreqat halı dəyişmir? 80 81 də eyni tipdir. 80-i izah edirəm. Əşəflər özünüz yazarsınız. Deməli, aqreqat halı dəyişmir. Deyir. X maddəsini gəlin göstərək. Yəni bunları şifahi etmək olar, amma ədəd oxundan istifadə etməklə də bu tip çalışmaların yerinə yetmək olar. Ədəd oxu çəkirəm X maddəsi üçün. Deməli X maddəsi müsbət 40 C dərəcədə əriyir. Müsbət 152 C dərəcədə başlayır qaynamağa. Ən çox bura qədər problem yox. Deməli belə çıxır ki, X gəlin belə eləyək. X 40-dan əvvəl hansı halda idi? Bəlkə o, undaydı ki, başlayır 40 dərəcəyə. Ələhir olur maye. 152-dən başlayır, əgər qaynarsa dönəcək qaz. Onu bilirik. Bildik. İndi 20-70 səsliklər aqreqat halı dəyişmir. Gəlin baxaq 20 səslədərəcə baxın bura düşür. 70 ara düşür bura. Bəlkə idi. Oldu, m ay 70 aqreqatalı dəyişir. Yəni ax ödəməli. Aqreqatalı dəyişmir, bu aqreqatalı ney nədir? Dəyişdir. İndi keçək y-a baxaq, eyni tip yazaq. Y-a baxaq. Gəlin yenə də e, x-ı yazdığımız ədədə oxu çəkək. Asan olması üçün y + 15-i qeyd edək. Müsbət 200 də, də qaynamağa başladı. Deməli, qaynadıqdan sonra burada qaz halında olacaq. Bu aralıqda maye halında olacaq. E, mə, müsbət 15 sessiləci əriyirsə, deməli əvvəl nə olub? Bərk halda olub. Bunu bildik. İndi müsbət 20 ilə 70-i göstərək görək harda yerləşib. Baxın, müsbət 20 tutaq ki, burdadır. 70 də burdadır. Gördünüz, daha doğrusu e, baxaq 70. Əhəm. Baxın, 20-nin elə maye idi, maye olaraq qaldı. Elə aqreqatan dəyişməyən elə y qədədir. İndi keçək z-ə baxaq. Yenə z üçün bir ədəd oxu çəkirəm. Mənfi -10 əriyir, +80. -10-dan əvvəl bəlkə aldaymış. -10-la 80 arasında maye alınmayıb. 80-dan da yuxarı qaynamadısa bu da olacaq qaz alındı. Bunu bilirik. İndi müsbət 20-ni 70-ə gəlin göstərək. Baxın, müsbət 20 burdadır. E, 70 də 80-dan balaca. Mai, mai. Aqriqa talı dəyişmədi. Onda bu da ödədi. Y, Z cavabı variantı olacaq. 82 eyni tipdir. E, burada belədir ki, yenə yəni x üçün bir ədəd oxu çəkirsiz. 1-ni gəlin mən yazım x üçün. 0 müsbət 100 0 müsbət yü. Qeyd etdinmi? Deməli burada bərk haldadır. Burada maye haldadır. Burada da qazın vid. İndi görək nədir? Müsbət seçilən dərəcədə xəzənə aqreqat alınır. X-in aqreqat alını müsbət e, 20. Müsbət 20 burdadır. Deməli x nədir? Maye haldadır. Ya A-dır ya B də. Bax bu iki variantdan biri olacaq. 84. Yəni qalanını da özünüz elə bu tipdə tapacaqsınız ki, necə tap y-yı da yenə eyni zamanda yazacağıq cd9 üzərində. Baxarsınız ki, müsbət 20-si hara düşür. 83-ə baxaq. 83 deyir ki, baxın, bu da eyni zaman yaşətkinin eynidir. Yenə də həmin modellərə qeyd edirsiniz. Aqregator halında da məsəl x üçün, x üçün. Siz götürürsüz x üçün qeyd edirsiniz. 0-dan müsbət 100. Sonra baxırsınız ki, müsbət 10 azad axını da hara düşür? Onu mütləq qeyd edirsiniz. İndi keçək 4-cü məsələyə baxaq. Eyni moddan aqriqatlar X, Y, Z ilə işarə edilmişdir. X-i Y-i X-ə çevirmək üçün qızdırmaq lazımdır. 80-də biraz diqqətli olmaq lazımdır. Deyir ki, Y-i X-ə çevirmək üçün qızdırmaq lazımdır. Y-i X-ə çevirmək qızdır. Z-nin molyar həcmi ən böyükdür. Deməli, molyar həcmi ən böyük olan bu qazlara aiddir. 100% Z qazalındadır. Ya A-dır, ya B-dir, düzgün cavab. Sonra baxaq. Y-ı e, A-nı B-yə fikir verək, deyir Y. Y-ı çevirəncə qızdırmaq lazımdır. Tutaq ki, Y 5-dir. E, X-a çevirmək üçün e, Y tutaq ki, e, məsəl nə atdım xlordur, bəs et, bərk maddədir, daha doğrusu bərk maddədir onu, yəni belə çevirmək olmaz. Y ki, e, daha doğrusu mayeni buxara çevirmək olsaydı, qazal, qazanla alımız artıq var. Onca heç baxmayacam. Ona baxmayacam. E, y tutaq ki bərkdir, x da mayedir. Yəni ki, e, bəlkə maye çevirmək üçün qızdırmaq lazımdır. Hardasa bu variant doğru gələcək 84-də elə A variantı olacaq ki, e y bərkdir. Onu maye halına çevirmək üçün tutaq ki, su, mən buz götürmüşəm. Buz bərkdir. Onu mayəyə çevirmək üçün mən onu qızdırmalıyam. Yəni A variantı ən düzgün variantdır. Bu da A variantı olacaq. 85-ə baxaq. Yenə x-in molar həcmi ən böyükdür. Deməli x qal salındadır. Ya A-dır, bu da bizdə. Ya A-dır x qəsalında olan ya da d-dir. İndi gəlin baxaq görək hansı düz gəlir. Ya adətən z-ni y-yə çevirmək lazımdır. Z-ni y-ə çeviririk. Soyutmaq lazımdır. Yəni onu soyutmaq. Yəni onda y tutaq ki z mayedir, y də bəlkə aldadır. Tutaq ki buzdur. Əbəddə suitmalıyıq biz bunu. Onda burada Z maye və Z maye y q-da bəлки. Z maye y q-da belə olacaq A variantı 85-də. 86-da da eyni tipdir. Bunu özünüz yazın. İkisini artıq izah etdim. 87-yə baxaq. Disim maddəsi san 88-də özünüz yazın. 89 müxtəlif cinsini qarışıq və yaqdan neçəsini demiş özünüz tapın. Hansı gözə görünməsin, mikroskopla görünməz. 90-cı eyni cinsə qarşı özünüz tapırsınız. 91-i izah edək. Ayrıcı qıfın köməyi ilə ayrılma ayrılması şəklə kim olan X və Y modellərini müəyyən edin. Deməli X və Y modelləri baxırıq ki, ayrıcı qıfdır. Təki su ilə bitki yağı töküblər. Bitki yağı suyun üzərinə çıxacaq. Mən aşağıda bizdə olacaq su. Deməli orda X sudur, Y-da bitki yağı, X su, Y -da. olacaq 91-də 1-ci A variantı. Keçə 92-yə baxaq. Bunu da özünüz -öz yazın, asandır. Su ilə gildən ibarət qarışıq hansı üsulla ayırmaq olar? Gil də suda həllolmayan, qum kimi qumdur, gildir. Yəni oların festsallaşma olmaz, süzmə olacaq, C variantı olacaq. Su ilə qum yenə hansı üsulla? Əlbəttə süzmə olacaq. 94-də E variantı olacaq. Baxaq növbəti suallarımıza baxaq. 94. Ə e İndi keçək 95-ci suala. Buharlanma üsulu ilə ayrılma şəklindəki kimi bir neçə dərməlləri müəyyən edin. Buharlanma üsulu, məsələn, xorək duzu ilə sudur. Onu biz ə, qazın üzərinə qoyuruq, buxarlananda iki anda əlbəttə ki, su çıxacaq. Onca burada y sududur, x da xorək duzudur. Hidroksid xorək duz və ya da şəkər də ola bilər. Onun 95-də düzgün cavab olacaq C variantı. 96 da eyni tipdir. Buna üzünüz yazarsınız. 97 maddələri göstərin. Var cisim, var maddə. Baxaq, kitab cisimdir. Çəngəl cisimdir. Məsələn, qaşıq cisimdir, bıçaq cisimdir. C variantında isə maddə verilmiş. Bəs siz maddəni göstərin. Bəsit maddə burada ilə baxaq elə A variantı oyun gəlir. B variantı su var, H2O mürəkkəbdir. C variantı natrium xlor, NaCl mürəkkəbdir. D variantını kalsium oksid mürəkkəbdir. E variantı xlor turşağa aşağı olur, mərəkəb də düzgün cavab A variantı olacaq 98-də. 99-cu məmürəkkəb maddələr deyir. Bunu özünüz çalt tapmağa çalışın. Yüzü izah etmək istəyirəm. Kükürdüdür, dəmir qırıntısıdır. E, e, natrium xloriddir, yəni duzdur, kükürdür, dəmirdir. Necə ayıraq? İki növbədə belə ayrılma üsulunda e, suda həll olanına çalışın ki, birinci su qatıp onu həll edəyin. O bizə mane olmasın. Bir var 3 dənəni ayıraq, bir var 2 dənəni. Hazırcın ilk növbədə mən suyu su ilə südə gətəcəm. Bax görək valenter. Ha hə, hansı ikinci? İkinci südə gətirəcəm, 4 olacaq. Südə gətəndən sonra həll etdim. Sonra onu süzəcəm. İlk üçümüz yox, su olmasın. Gəlin üçü götürək nəyə görə? Çünki birinci maqnitlə təsir edərək maqniti ayıraq, çünki orada maqnit də var. Maqniti ayırdıq, qoyuruq qrağa. Solo su tökürük qarışığa birinci oldu 3 soru 4 soru süzürük buxarın 2 1 3 4 3 olacaq 4 2 1 A variantı düz olacaq. Yəqin ki bu aydın oldu hər kəsə. Bu yəni, çətin şey yoxdur. Eyni şəraitdə müxtəlif kiçilə də etil spirt üçün eynidir. Deməli eyni şəraitdə müxtəlif etil spirtinin miqdəsi nə qədər olur olsun onun qaynama temperaturu 78 C dərəcədir. Həcmi xeyr, həcmi dəyişə bilər. Çünki böyük bir şişə şey sala bilər, kiçik bir şişə. Şey. Yəni ki, həcmi deyə bilmərəm ki, yəni dəyişir. Sıxlığı da eynidir. Bəli, bütün qarımma temperaturunda eyni olur, bir də sıxlığı eyni olur. 1 3 olacaq A variantı, 102. Eyni zamanda müxtəlif kütlələrlə su üçün eynidir. Qarımma temperaturu su üçün eynidir. Bəli. Həcmi, sıxlığı eynidir. 1 3 bu da eyni zamanda olacaq C variantı. Atom kütlə vahidi kimi oksigen 16 kütləsini 16 bir qəbul etdirsə elementin nisbi atom kütləsi necə dəyişər? Yəni burada əlbəttə ki özüçdə A variantı. Yəni bu dəyişməyəcək. Çünki oksigen də 16-dır, 16 normalda 16 16 birə buradadır. Yəni ki, burada heç bir dəyişiklik baş vermir. Atom kütləsi 14 olarsa, yəni 14.1, 14.1-dirsə, -də onda dəyişiklik baş verməyəcək. 15-ə, 105-ə baxaq. Lisilə süblet deçti sübutu var ə disidl su təmiz sudur. pH 1-dir. Şəffafdır, ə, saf maddədir. Ə, bəli, saf maddədir. Sonra burada baxaq görək növbəti suallara baxaq görək. Qasalıındadır? Xeyr, bu qasalı deyil, D səvrdir. Tərkibi sabittir. Bəli, doğrudur. Saf maddə doğrudur. Qarışıqdır, səhvdir. Tərkibi sabittir, mayedir. Y mayedir ee sonra baxaq görək burada o, digər variantlara baxaq. Baxın C variantı tərkibi sabitdir x-ın. İki, hər ikisi maye halında da bir də incistə qarışıqdır. Yəni burada 105də C variantı daha düzgün gəlir. 109-a baxaq. E, bu nəçay idi? 108-i və 109-u izah edim. E, Suun sılışdırıb çıxarma üsulu ilə toplanması. Deməli suu sılışdırıb çıxarma üsulu ilə o qazlar toplanır ki, həmin qaz su ilə reaksiya daxil olmasın sülür reaksiyada daxil olan maddəni çünki mən ağır qaza ayrılmaq istəyirəmsə ora su əlavə etmişəmsə həmin qaz su ilə reaksiya gedəcək və burada heç bir yəni ayrılı soruşdurub çıxarma üsuldan söhbət gedə bilməz. Yəni x soruşdurub çıxarma üsulu ayırmaq olmur. Yəni deməli orda x ilə reaksiya gedir. Baxaq. Oksigen reaksiya getmir, azot getmir. Baxaq görək e, 109-a görə hansı variant yəni, daha düz gələcək ee baxaq, amonyak amma su ilə gedəcək. Azot su ilə reaksiya gedəcək. Orda elə 109-u düzgün cavab olacaq C variantı. Amonyak azot N2 getmir. E, yəni inə reaksiyası getdiyinə görə onu artıq toplamaq olmur, amma Y-da e, daha sonra da digər variantda isə, yəni Y-nin yerinə qoyduğumuz cavabda isə Azotdur. O da reaksiya getmir. Ona görə 16 atomlu ayırmaq olar. 110 da eyni tip düzünüz yazarsınız. 101ə baxaq. Oksigen, fosfor, kükürt elementləri üçün ümumi olan nədir? Oksigen çoxatomlu vəsaitmadır. Doğrudur. Altında bu şəkilləşmələr mövcuddur. E Bəlli nisbətli kütlələr eynidir. Bu artıq yanlış məlumatdır. 1211-də A variantı olacaq. E 112 Hidrogen, fosfor, kükürt elementləri üçün ümumi olan nədir? Çoxaltma prosesi də mələ gətirir. Altır bu şəkləşmələri mövcuddur. Dəyişgən valentlidir. Baxaq görəyəm. Hidrogen dəyişgən valentlidir. Yerogen fosfor çoxaltma vəsiti maddə əmələ gətirir. Bəli, çoxaltma əmələ gətirir. 1, 2 olacaq 112-də. Baxaq görə 2-də altır bu şəkləşmələri mövcuddur. Hidrogenin xeyr 1 yox, 2 yox. Hidrogenin xeyraltır bu şəkləsməsi yoxdur. Fosforun bəli kükürdüm var. 112-də düzgün cavab 3-dür. Səhvdir. Düzgün cavab yalnız 1 D variantıdır. 113-ə baxaq. X yanır, havadan ağır qazdır. X yanır, Y yanır, havadan ağır qazdır. Z yanır, havadan ağır qazdır. T yanır. E, hansı? Deməli, e, elə bir qaz söndürmək lazımdır ki, o qaz yanmasın və havadan ağır olsun. Bu şərtə ödiyək variantları yanır. Yanmur havadan arba Z doğru gəlir. Burda doğru cavablardan bir az nə etdi. Yanmur havadan yüngül, yanmur havadan ağır qatdır. E, deməli 113-də düzgün cavab olacaq C variantı. Çünki yalnız Z-də yanmur havadan ağır qat, o doğrudur. E, 114-də eyni tipdir, özünüz yazarsınız. 115-i izah etmək istəyirəm. Burda 115, 116 eyni tipdir. 115-ə baxaq. Deməli sudu spirtli efirdir. E, su z 0 deməli x y z düzdür indi bunların e, plus minus qoymaq lazımdır həll olur deyirsə plusdur həll olmur minus minus həll olur plus olur plus olmur həll olmur olur çün həll edicilər bax həllici hansı istiqamətə götürməliyik? Baxıram burada 2 dənə səhli olmur, burada 1 dənə səhli olur, həll olur. 2 nərə 1 dənə həll olunmur var. Qətər eyni zamanda 1 dənədir. Qomaq, bu matnı görməksin həllicini hansı istiqamətə götürmək lazımdır. 1-ci su gedəcək. 1-ci su gedəcək çünki burada biri həll olunursa, x x apardı getdi. Qaldı bunu da yoxdur. Spiritlə efirimiz. Spirit baxırıq ki, bir dənə e, var ordakı hansı ki, e, üstəgələkdən biri plüs, biri minus olan seçici, o da olacaq su, sp, daha sonra efir. Su spirit deyirik, olacaq 115-də e, B variantı. 116-da eyni tipdir. E, Orda da eyni zamanda üstəgələklər yazaraq, üstəgəyəcix yazaraq birinci yadda da saxlayın ki, 2 - 1 üstəgəl, yəni bir dənəsi həll olanı seçək. Bu da burada efir oldu. E, digərlərinə gəlin baxaq. 118-ə bərabərdir, 119-a baxaq. Həqiqi məhlul, yəni suda həll olandır. E, y emülsiyadır, belə suspensiyadır. Gəlin yadımıza salaq emülsiya, suspensiya nədir? E, Qarışıqların e, ayrılma üsulları var. Ə, bu öz yerində və qarışıqlar iki yerə bölünür. Demişik, eyni cinsli müxtəlit cinsli qarışıq özü iki yerə bölünür: emulsiya, suspenziya. Bax, yadda saxlayın, bu müxtəlit cinsli qarışığın növdür. Suspenziya bərklən suyun bərklə su. Ədi digəri isə, digər hansı idi bizdə? Emulsiya, yəni emulsiya isə maye ilə su. İndi X FS spiritidir. Həqiq ola bilər, bir doğrudur. Y tip 2 yağdır. YQ tip 2 yağdır. Y baxaq görək, bəli, ola bilər. Z kvarts qumudur. Z su ilə qarışdır suspensiya ilə gətirlər. Orda 3-də doğrudur süt sütkü yağıdır, xeyr, x deyil, y şəkərdir, xeyr, o da deyil. Çünki emulsiya odur ki, maye maye arasında olur. Suspensiya isə bərklə maye arasında olur. Deməli 119-un düzgün cavabımız 1 2 3 olaraq oldu. İndi 120-yə baxaq. Baxın bura diqqət yetirəm bu qrafikə. Baxın qaynama temperaturu olan bir qrafikdir. Burada 2 sabitdir qaynama temperaturu. Bu bizə bir işarədir ki, sabit olan qaynama temperaturu tutaq ki, burada saf su ola bilər. 2-ci saf su ola bilər, 3 yazaq. Sonra eee e, bir xörək qaşıq suda məhluluna aiddir. Bir xörək qaşıq suda məhlul. Baxın, yadda saxlayın ki, məhlulların qaynama temperaturu saf aldan çoxdur. Yəni burada elə bu suda məhluludur. Aiddir sonra iki səhv səhvdir. Xeyr, səhvə aid olan, bəli 2-ni bir deyil, 1 aid olacaq bizə. 2 doğrudur, qorrektsun südnə məhluluna aiddir. Orda 3-cü də itə spirtin südnə məhluludur. Yəni necə yada saxlayaq deyim ki, yəni adi qarışıqlar, qorrekts məsələn su tutaq 100 selsiz dərəcədə qaynayırsa, biz osiya duz töküb sonra qaynatmaq qoysaq, baxarık ki, o 100 selsiz dərəcəni aşandan sonra qaynamağa başlayır. Bu zamanam temperatur yüksək olan olacaq. Su nasu dəyişməyən olacaq. Su dəyiş azalan isə yavaş-yavaş artmağa çalışır, idel spirit olacaq. 121-ə baxaq, 120-yə bura baxaq. 121-ə deyir ki, bu da eyni tipdir. Bax, göstərmişdik ki, əlbəttə aşağıda axan bir də su olacaq. Qarışıqları ayırma üsullarına deyir tap. Su ilə qarışıq əmləgə gətirən modellər natrium hidroksid. Gəlin baxaq görək, süzmədir, buxarlanmadır, bu idi, e, baxaq. E, Görünür, natrium A natrium hidroksiddir. Süləqaj qəflə gətir. A natrium hidroksiddir. B benzoldur. Deməli, e, burada düzgün cavab olacaq. 1-ci e, hansı ayətdir? 1-ə B aid olacaq. Benzol alınır, aid olacaq. E, 120-də 2-yə baxaq, 2-ci də görək ki bu natrium xlorid indi natrium xlorid olsun, kalim xlorid olsun, yəni suda həll olandır, duzdur. D olacaq, 2-ciyə D olacaq. Sonra və orada baxaq, natrium hidroksid də burada ola bilər, o da suda həll olur, onu da bu üsulla, parçalama üsulu ilə. Yəni 1-ə AD oldu. 2-yə baxaq, 2-ə, daha doğrusu 3-ə baxaq. 3də kalsium karbonat çöküntüdür, magneziumda, a, doğru. 3də də C ilə E düzgün gələcək. Çünki C də kalsium karbonatdır, çöküntüdür və çöküntü süzmə üsulu ilə bu üsulla alınır. 123-ə baxaq. 123 də eyni tipdir. Bunu özünüz yazın. 120-dən uyğunluğunu müəyyən. Edin. Bəsit maddədir, rəqəb maddədir, qarışıqdır. Bu da çox sadədir. Bəsit maddədir, məsəl üçün baxaq görək bəsit maddə burda hansılar görünəcək? E, qrafit bəsit maddədir. Yəni ki tək C karbon belə C yazılır. Mürəkkəb maddəni göstərin. Məsələn, şəkərin özü mürəkkəbdir, amonyakın özü mürəkkəbdir. Qarışıqlarsa dumandır, neftdir, bunlar da qarışıq sayılacaq. 125-ə baxaq ayr ayrıcı qöv çizmə ətin spirtilə su bu bir distillə deyil. Barium hesə 4 çöküntüdür. Bəyəq qeyd etdiyim kimi çöküntüləri biz ayırmaq üçün baxaq görək burada nə edəcəyik hansı üsuldən istifadə edəcəyik. Ayrıcı qıfla neftlə suyu edə bilərik. Krantı açırdıq, çü töklürdü, daha sonra neft qalırdı ə baxaq, 2-yə baxaq görə çöküntüdür. və E variantı. Bəli, B-nin E variantı da uyğundur. Süzməyə. E, 26 da çox sadədir. Kristallaşma ayrıcı qıv. 1-ci e, hissə bölmədən 1-in kimyanı anlayışında 126-nın test var idi. Onların izahatını verəcəm növbəti e, dərslərimizdə. Artıq valentli kimya Bu mən tərtibini izah edəcəm.